Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bugün Xırdalanda belə bir 3 otaqdan ibarət həyət evi satışa çıxıb. Hal-hazırda evin dəhlizində, yüksəkləşimizi evin dəhlizindən başlamışıq. Burayımızın dəhlizidir. Burayımızın giriş hissəsidir. Həyətini çəkib göstərimsə, burayımızın həyətidir. Yəni, həyətində rahatlıqla maşın saxlama olar. Evimizin həyəti. İncə də evimizi tanışıqlısə. Deməli, dəhlizdən sağda yerləşir evimizin mətbəxi. Burayımızın mətbəxidir. Gördüyünüz kimi, ev yeni təmirdən çıxır. Mətbəxə də qədərində genişdir, işıqlıdır. Deməli, dəhlizdən solda yerləşir evimizin otaqlarından biri. Yeri divarlanıbdır, divarların daha lavaboya vurulub. Yaşayışa tam hazır vəziyyətdədir. Üç otaqlıdır, qiyməti 48 min manatdır, real müştərilə indirim olmacaq. Bu evimizin otaqlarından ikincisidir. Onu katlara çəkilir. Gördüyünüz üçün gözəl zövqə təmir olunub. Burada yerləşir evimizin sanitar qovşağı. Bu isə evimizin üçüncü otağı. Bir daha təkrar edirəm. Xırdalanda yerləşir. Otaqlıdır, tam təmirlidir. Qazı suyu işi də çəkilib. Yaşayışa tam hazır vəziyyətdədir. Qiyməti 48 min manat. Real müştəriyə indirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satış eviniz varsa satmaq istəyirsiniz. Sizə bizim əlaqə saxlayın. Gələk çəkiliş edək. Satılmasında yardımcı olaq. Hələlik bu qədər kanalımıza abunə olmağı unutmayın.